Əməkdaşımız Mübariz Aslanov Ukraynadan son informasiyaları nəzərimizə çatdıracaq. Mübariz, sabahınız xeyirli olsun. Hansı şəhərdəsiniz? Buyurun, son məlumatları eşidək sizdən. Sabahınız xeyirli olsun. İslam, Ukraynada, Ukraynanın Xerson şəhərindəyəm. Xerson şəhərində gördüyünüz kimi şəhərin demək olar ki, yarısına qədər hissəsi su altında qalıb. Kakhovka, işğalatda olan Kakhovka su elektrik stansiyasının partlaması nəticəsində artıq 2 gündür. Dünəndən biz buradayıq. Dünəndən biz şəhərdəyik. Dünənki vəziyyətlə indikindən müqayisədə bura hazırda durduğumuz yer Xerson şəhərinin Reçport deyilən rayonudur. Mərkəzə yaxın rayonlardan biridir. Şəhərin küçənin demək olar ki, rayonun demək olar ki 90% küçəsi su altında qalır. Su adətən bəzi yerlərdə 1 metr hündürlüyündə, bəzi yerlərdə isə 2 metrə qədər qalxır. Dünənki ilə indiki vəziyyəti müqayisə etsək əgər, dünən mən burada oldum, bu küçədə oldum, dünənkindən indikinə, bugünkünə olan müqayisə 2 metr daha da artıb, suyun səviyyəsi artıb, daha şəhərin mərkəzinə doğru irəliləyir. Bildirirlər ki, vəziyyət bu qədər davam etsə əgər, Xerson tamamilə su altında qala bilər. Xerson şəhəri ilə yanaşı Ukraynanın bu vilayətin demək olar ki, dünənə qədər 90 yaşayış məntəqəsi idisə, artıq 100-ə qədər məntəqəsi getdikcə su altında qalmağa başlayır. Kifayət qədər İslam heyvan, kifayət qədər evlər, ev heyvanları, evlər su altında qalıb, məhv olub. Elə insanlar var ki, məsələn, arxada gördüyünüz o binada ötən gündən bir sakin, evin sakini kişi 5-ci mərtəbədə qalıb düşə bilmir. Aşağı düşə bilmir, həmən ərazi də su altında qalıb, binaya girmək də çətindir. İndi çalışırlar, bu gördüyünüz xilas edicilər çalışırlar ki, axşamdan tapmışlar o kişini. Bildirmirdi ki, orada olub. Axşam özüm bildirdi ki, burada da kömək istədi. İndi çalışırlar, o binaya girsinlər, onu düşürsünlər aşağı, oradan xilas eləsinlər. 2-3 gündə orada qalıb. Belə güman olunur ki, binalarda belə insanlar, əsasında yaşlı insanlar çoxdur. Hansı ki, onlar özlərinin orada olduğunu bildirmirlər. Ümumiyyətlə, şəhərin bəzi yerlərində rabitə ümumiyyətlə işləmir. Və şəhərdən başqa vilayətin kəndlərində qəsəbələri var ki, su altında qalıb, orayla əlaqə itib, kəndlərə, qəsəbələrə giriş, su basdığına görə əlaqə itib və orada insanlar qalıb, onlarla mümkün deyil. Vertolyot da səmaya qaldıra bilmirlər, qaldıran kimi Rusiya tərəfindən vurula bilər. Çünki çox yaxın məsafədir. Hazırda durduğumuz yerdən, bax sizinlə efirə çıxdığımız yerdən Rusiya ordusunun dayandığı yer Dneprin sol sahilində 800 metrdir. Hətta dünən biz burada xilas edicilərlə bir yerə çəkiliş eləyən zaman atışma da oldu. Vurdular hansı, yəqin ki, tankla və yaxud da ki, hansısa top yaxın məsafələ artilleri ilə vururdular. Vəziyyət olduqca belə çətindir. Ötən axşama olan məlumata görə son 3 gün hadisə başlayandan bəri, stansiya patlayandan bəri şəhərə daxil olmaqla vilayətdən 3000-dən çox insan təxliyə olunub. Ölənlər də var, həlak olanlar da var. Eyni zamanda 15 nəfərə qədər də itkin düşüb. Yəni onlarla əlaqə yoxdur. Ən azı yaxınları da, həmən insanların yaxınları da onlarla əlaqəni itirib. Ola bilsin ki, sağdırlar. Ola bilsin ki, başqa bir hadisə baş verir, amma əlaqə yoxdur. Hazırda vəziyyət bu dərəcədə kritikdir. Ötən gün belə bir məlumat da yayıldı ki, Türkiyə Prezidenti Erdoğan təklif edib ki, BMT-nin iştirakı ilə, Rusiya tərəfinin iştirakı ilə, Ukrayna tərəfinin iştirakı ilə bu stansiyanın patlaması ilə bağlı bir qrup yaradılsın. Hətta onun bərpası da orada, düzdür, onun bərpası olduqca ciddi problemdir. Çünki bu ətraf mina aldı. Burada döyüş gedir, müharibə gedir. Özü də çox acınacaqlı bir müharibə gedir. Necə bərpa oluna bilir? Bunun özü böyük sual altındadır. Amma belə bir təklif irəli sürülüb. Bu təklif nə dərəcədə reallaşacaq, nə dərəcədə reallanacaq, onu yaxın zamanda görəcək İslam. Təbii ki, mübariz təxliyə biraz uzun müddətli prosesdir. Məlum məsələdir ki, birdən-birə hər kəs təxliyə eləyə bilməzlər və bu müddət ərzində insanların indi müəyyən qidalanma ilə və s. bağlı gediş-gəlişi yaxud digər məsələlərin təminində nə cür insanlara kömək eləyirlər? Volontyorlar kömək eləyirlər İslam. Ümumiyyətlə, Ukrayna müharibəsinin ilk günlərindən biz onlarla bağlı çəkilişlər etmişik. Ukraynada volontyor hərəkatı, könüllü hərəkatı olduqca aktivdir. Hətta mən deyərdim ki, hətta ötən il Kiyevdə mühasirədə olanda onlar olmasa çox acınacaqlı vəziyyət olardı. Onların xarici şirkətlərdən, xarici yardımlardan, xarici ölkələrin göndərdiyi yardımları yerlərə çatdırılması Ukrayna müharibəsində volontyor hərəkatının yeni bir simasını, yeni bir mərhələsini ortaya çıxartdı. İndi Xersonda da eyni proses davam edir. Volontyorlar Kiyevdən, Ukraynanın digər vilayətlərindən, arxa cəbhələrindən içməli sudan tutmuş müxtəlif növ qidaya qədər, hətta ev heyvanlarının qidasına qədər bura çatdırmaqda davam edirlər. Təbii ki, çətinlik var, onlar hər şeyi çatdıra bilməzlər, amma acınacaqlı vəziyyətinin olmasına da imkan vermirlər. Aydındır, Mübariz. Təşəkkür edirik bu informasiyaları üçün. Siz də özünüzü qoruyun, uğurlar arzu edirik. Sağ olun.